kadının sevincini ve kederini şerik, arzularına dua açık, odur ki her birinizi hoş gördük. Hanımlar, neticede anladık ki ümit arzusu olanlarındır. Mücize ona inananındır. Yol ise onu getmek isteyenlerindir. Odur ki sevincde, kederde, yaxşı veya qəddar olmak, ümumiyyətlə hayatının sükanı sənin əlindədir. Necə istəyirsənsə onu idarə etmək də səndən asılıdır. Odur ki, bu həftə idarə etməni yaxşı bilən qəhrəmanlarımız kimlər oldu, bir onu göz ataq. Bu dəfəki zərif qəhrəmanlarımız. Ayaqqabılarım o qədər ucuz və keyfiyyətsiz materialdan olurdu ki, ayağımın hər tərəfini yara eləyirdi. Qanı sıza-sıza minusda gedib gəlirdi. Ayaq yalın, baş açıq, fərq etməz. Hər şey istəkdən və məqsəddən asılıdır. Deyirdim Allah eləyə bu zibilliyin yerini verələr mənə, orada özüm üçün ev qurarım. Mən həmin o qamışlığın içində 2 mərtəbə ev tikdim özümə. Burada 500 uşağı olur, 500 uşağın hamısını bilirəm ki, bu kimdir, bu nə ilə nəfəs alır. Çox tanınmış vəzifə sahiblərini yetişdirən, təhsil verən əsl qəhrəmanı tanıyacaqsınız. Onların üstünə daxil olanda mən öz evimdə bir stol təşkil edim, özüm tezdən və mən ministrlərin qabağına gedib onları maşından yığdım, hamısını evə gətirdim. İndi Fatma nənənin nağıllarına mənşəli alovlandırmaq da yazıldı. 95 yaşlı Böyük Vətən Müharibəsi iştirakçısının yaşadıkları. Sevincimin həddi, hüdudu yox idi. Mən prezidentimin mənşəlindən öz mənşəlimi yandırmalıyam. Bir qadının izinə düşdüm. O qadının ki, verdiyi hər əmək bəhrəsini vermiş. Yetişdirdiyi hər şagird başının tacı olmuş. Tanımaq istədim. Özünü, üzünü, sirrini bilmək istədim. Çoxdan darıxmışdım bu cür müəllimlər üçün. Mənə dedi ki, qızım, yaxşılıqların verdiyi sevinclə yaşamaq ən gözəl həyatdır. Ömür nə qədər olursa olsun fərq etmir. Qulluq etdiyin bir dipçək də bir çiçək ilə mütləq sevindirəcək səni. Çəklişə razılığını çətinliklə alsam belə, hesab edirəm ki, bu qadını da çəkib göstərmək mənim edə biləcəyim yaxşılıq ola bilər. Bir müəllimin həyatımızdakı rolunu anlamaq lazım. Beləliklə, bir öyrədənin qəhrəman öyrənciləri ekranlarınızda. Bugün təhsil nazirimiz Mikayıl Cabbarov, Kim Nə Hara, intellektual oyunun yaradıcılarından olan Balaş Qasımov, Müşfiq Abbasov, Gənclər Təşkilatının Milli Şurasının rəhbəri Şahin Seyidzadə və bir sıra vəzifə sahiblərini yetişdirən müəllim qarşınızdadır. O sinifində bilavasitə rəhbəri mən olmuşam. Özü ictimai əsaslarına rəhbər olmuşam. Sinif xoşuma gəlirdi. 22 nəfər şagirdin o sinifdə mən toplamışam. O şagirdlərin hamısı, birinci il hamısı 22-si də ali məktəbə daxil olur. Və mən onlara söz vermişdim, siz hamınız ali məktəbə daxil olsa, mən sizi Şamaxıya ekskursiya aparacağım. Mən sizi Qubiyə ekskursiya. Mən öz şəxsi hesabıma, onların valideynləri də bilir, valideynlərini də yığmışam, özlərini yığmışam. Onların üstə daxil olanda mən öz evimdə stol, büyük bir stol təşkil edim. Özüm tezdən bilirdim. Çünki mənim yoldaşım jurnalist idi. O birinci dəfə kitabı biz tipografiyadan aldıq. O kitabda mən onları tapdım və mən ministrlərin qabağına gedib onları maşından yığdım, hamısını evə gətirdim. And olsun Allaha necə var. Soruşlar özlərindən özləri deyər, onların valideynləri də deyər. Beləliklə mənim məktəbə məhəbbətim, ondan sonra nə bilim, rəğbətim daha da artdı. Mən orada işləyəndə Azad müəllim o liseyi yaradanda, akademik Azad Mirzəcanın liseyi yaradanda o bir gün məni çağırdı, dedi ki, buradakı uşaqlar sənə ad qoyub. Dedim, Azad müəllim nə ad qoyub, belə şübhələndim. Dedi, bunlar deyir ki, Həlimə müəllimə komissardır. Dedim, komissar nə deməkdir? O əlini belə tutdu, deyir, komissar yəni belə mühkəm adamsan. Harada mən olsam, səni o yeri aparacam, orada işləyəcəksən. Uzun müddət çalışdı ki, məni orada məktəb direktoru qoysun, müxtəlif direktorlar dəyişdi, məni çalışdı qoysun. Yoldaşım icazə vermədi ki, uşaqların körpədir, qoy uşaqların büyüsün, vəzifə həmişə ola bilər. Neysə, nəhayət 1998-ci ildə Azad müəllim məni VAK-a dəvət elədi. VAK-da mənlə söhbət elədi ki, mən səni məktəb direktoru aparmaq istəyirəm, Xətai rayonunda yeni bir məktəb açıram, o məktəb aparıram. İlk Avropa oyunları yüksəlir. Mən gəldim, bu məktəbi gördüm, buranı gördüm, bu qüsurlu uşaqlar məktəbi idi. Bura çox bərbat halda idi. Azad müəllimin köməyi ilə, demək, Qum Adası, Neftdaşları, Konoko Philips, Amerikan firmasının köməyi ilə bu məktəbi məktəb sifətinə saldıq. Və nəhayət biz burada qəbul apardıq. 2008-ci ildə mən
Respublikada ən seçilən məktəblərdən biri oldum və nazirliyin keçirdiyi ilin ən yaxşı məktəbi müsabiqəsinin qalib oldum. Və prezidentin 10.000 manat mükafatını aldım. İlin ən yaxşı müəllim müsabiqəsinin qalib olan müəllimlərim var. Bunlar 5.000 manat prezidentin mükafatını alıblar. Respublikada 500 neçə məktəb var. Onların içərisində ilin demək ən yaxşı məktəblər sırasında mən də varam. 5-ci yerdə mənim. Bu nədən irəli gəlir? Bu əvvəla deyim ki, bunun hamısını mən yox. Mənim yaxşı kollektivim var. Yaxşı işləyən müəllimlərim var. Bu müəllimlərin kömək, bu bir ailədir. Burada 500 uşaq oxuyur. 500 uşağın hamısını bilirəm ki, bu kimdir, bu nə ilə nəfəs alır? Yəni dünyada insana qalan nədir? Zəhmət, zəhmətin nəticəsini görmək və eyni zamanda ondan özünə bir sevgi, ondan özünə bir rahatlıq alırsan ki, mən bunu eləmişəm. Mən gözüm açanda atam müharibəyə gedib. Mən 8 aylı uşaq olmuşam. Mən atamı görməmişəm. Mən nənə ana tərbiyəsindən böyümüşük. Biz 3 uşaq olmuşuq, 2 qardaş, 1 bacı. Bizim anamız 4-cü sinifə qədər təhsil olub. Amma biz elə orta məktəbdə oxuyanda elə bilirdik ki, bizim anamızın təhsili var. Anamız məktəbə gəlirdi, məktəbdə dərslərimizi dinləyirdi, evə gələndə bizdən tələb eləyirdi. Nəhayət bir gün mən anama dedim ki, qoy mən sənə imla yazdırım. Görüm, mən səni qiymətləndirim. Mən imla yazdıranda gördüm, anam yaza bilmir. Mənə dedi ki, sən qardaşlarına demə, mənim 4-cü sinif təhsilim var. Sən çox yüksəkdən deyirsən, mən sözləri araşdırıb yaza bilmirəm. Mən demədim, amma anam qardaşlarımdan yenə də tələb eləyirdi. Belə biz üçümüzdə orta məktəbi əla bitirdik və hər üçümüzdə ali məktəbə daxil olduq. Mən çox arzulurdum ki, həkim olum. Ancaq ailə vəziyyəti elə oldu. Nənəm məni Bakıya gəlməyə, tibb universitetinə daxil olmağa qoymadı. Dedi ki, sən Bakıda harada qalacaqsan? Sənin atan yox, dayın yox, əmin yox, harada qalacaqsan? Bu məni boğdu. Çox ağladım, sısqadım, ancaq icazə vermədilər. Mən Gəncə Pedagoji İnstitutunun kimya-biologiya fakültəsinə daxil oldum. Elə İnstitutun birinci kursunda adlı təqaüdə layiq görüldüm. Çünki əla oxudum. İkinci kursdan mən əla oxuduğuma görə və ictimai sahədə çox çalışdığıma görə məni İnstitut Komsomol Komitəsinin katibi seçdilər. Mən Raykom hüquqlu katib oldum. Mən orada demək oxuyan 8.000 şagirdə rəhbərlik elədim. Və eyni zamanda əyanı oxudum. Nəhayət mən İnstitut fərqlənmə diplomu ilə bitirdim. Mən alüminium zavoduna laboratoriya müdürü, kimya laboratoriyası müdürü vəzifəsində işə daxil oldum. Mən haradasa bir 3-4 ay işləyəndən sonra mən bu illərdə mən Komsomolun mərkəz komitə qurultay nümayəndəsi olmuşam. Gəncədən 4 nəfər Komsomolun demək Moskvaya nümayəndə olub, onun biri mən olmuşam. Nəhayət məni bir gün mərkəzi komitəyə çağırdılar ki, səni Daşkəsən şəhərinə rayon Komsomol komitəsinin birinci katibi göndəririk. Yenə evdə söz söhbət, mamam ağladı. Anam dedi, nənəmizə ana deyirdik, dedi, mən səni qoymayacağım, sən gedib orada necə işləyirsən, orada zborunu yığma yerdir. Sən nəhayət məni məcburi gün, ya məni bu institutda oxuduğum illərdə məni Komünist Partiyası sıralarına qəbul etmişdilər. Ya partbileti qoymalısan, ya getməlisən. Onda da mən elə bilirdim, partbilet həyatdır, partbilet dünyadır. Neysə, mən gedəsi oldum. Nənəmi də özümlə apardım, orada mənə ev verdilər. Komsomolun Mərkəzi Komitəsindən mənə maşın verdilər. Mən də sürücü öz qohumumu götürdüm, nəhayət getdim. Mən Daşkəsəndə 1 il 7 ay işlədim və mən Daşkəsəni dünya şöhrətli bir rayona çevirdim işinə görə. Komsomolska Pravda qəzeti böyük səhifə verdi, oradan adamlar gəldilər. Azərbaycan Gənclərə qəzeti səhifələr verdi. Belə mən işi qaldırandan sonra mən Daşkəsəndə qala bilmədim. O da müəyyən məsələlərlə əlaqədar. Ailə məsələsi, bununla əlaqədar mən qala bilmədim, mən ailə qurası oldum. Ailə qurası, mən onda deyim ki, mən heç ailə qurmaq fikrində olmamışam. Mən deyirdim ki, mən Mərkəzi Komitənin katibi olacağım. Çünki məndə bu, özümdə belə
bu sahəyə böyük həvəs, özümə inam. Mən çox inamlı olmuşam özümə ki, mən dağı dağ üstə qoya bilərəm. Özüm belə iradəli olmuşam. Nəhayət mən gəldim Komsomol Mərkəzi Komitəsində işləyəndən sonra, müəyyən devirdən sonra mən ailə qurası oldum. Ona görə mən məktəb sistemə, öz ixtisasıma gedəsi oldum. Qızın qız ləyaqəti, kişi qeyrət olmalıdır Azərbaycanlı balasının. Bu qeyrəti, ləyaqəti nədə görəm? Ləyaqət odur ki, özünü ləyaqətdə aparmalısın. Ailənə uyğunmu, işlədiyin kollektivə uyğunmu? Hər cür kollektivdə işləmişəm, hər cür adam var. Amma mənliyimi itirməmişəm. Bir batalyon kişinin içində kişi girib kişi çıxmışam. Dünyanın Respublikada, Komsomol Mərkəzi Komitəsində dünyanın yarısını gəzmişəm. Müxtəlif adamlarla təmasda olmuşam. Amma mən mənəm. Mən Gəncəliyəm. Mən Azərbaycanlıyam. Mənim qürurum var. Bir də qeyrətim var. Bunu görmüşəm. Bunu da nədən görmüşəm? Mənim nənəm çox qeyrətli bir qadın olub. Mamamı heç ara çıxmağa qoymayıb atam olmayandan sonra. Ki, ərsiz adam hər yerə getməz. Amma nənəm o qədər bütün gəncəllər hamısı mənim nənəmlə danışar. Çünki nənəm o vaxtlar babam qaçaq olub. Sonra isə orqan işçisi olub. Qaçaq olanda 30 qaçağın arvadına rəhbərlik eləyib. Bir yerdə pişiriblər, bir yerdə yeyiblər, bir yerdə olublar. Elə bir bu mağa irsən keçib. Bax bu kollektivçilik. İndi də ölürəm kollektivdən ötəri. Demək yeni mən ailə quranda bu mənim yoldaşım jurnalist olub. Mənə dedik, mən də o Komsomolda işləyirdim. Mənə dedik ki, sən işləməyəcəksən. Dedim, nə? Sən sağ, mən də salamat. Mən işləməliyəm. O dedi ki, yox, belə elə. Dedim, yox. Mən işdən, mən ailəmi də dolandıracam. Ailə müqəddəsdir. Ailəyə kəm baxmaq olmaz. Hər şeyi ailənlə, ona görə də zəhmətkeş olmaq lazımdır. Bax, tezdən dururam. Gəlinim də mənləndir, qızım da mənləndir. Bir uşaq qızımın var. İki uşaqda gəlinimin var. Gəlin də işləyir, qızım da işləyir, özüm də işləyirəm, oğlum da işləyir. Ailə rəhbəri mən eləyirəm. Mən səhər 5-in yarısında yuxudan dururam. Yuxudan dururam, baxıram nə var, nə yox. Baxdım, orada 3 dənə stakan var, mən onu yuyub yerinə qoyuram. Qoxuna təmizləyir, mən onu təmizləməliyəm. Abıçın axşamdan təmizləyirəm. İndi o axşam bunlar otururlar, yeyirlər, içirlər, nəyəsə. Xörəyimi eləyirəm. Ailə olanda da belə idim ha. Xörəyimi hamısını eləyirdim. Uşaqlarımı hamısını yerbəyer eləyirdim. Ondan sonra mən işə gedirdim. Xörəyim var. Gələndə xörəyim hazırdı. Uşaqlarım yerbəyerdi. Mən iki məktəbdə işləmişəm. Vəziyyətim müəyyən devirdə bir az çətin olub. İki məktəbdə işləmişəm. Uşaqlarım da əllə oxuyub onların dərslərlə özüm məşğul olmuşam. Repetitor zad mənim uşaqlarım repetitorla məşğul olmayıb. Oğlum medalla qutarıb məktəbi, qızlarım əla qutarıb. Həm onlarla oxumuşam, oturub oxunun dərslərinə məşğul olmuşam. Həmi xörəyim olub, həmi təmiz evim, eşiyim də o şkaf açanda şkaf üstümə gəlməyib. Yəni insan siz bacarır? Bacarır. Sadəcə özünə əziyyət verməlisən. Zəhmət çəkməlisən. Zəhmətin də bəhrəsi belə olur. Təhsil də verirsən, ailən də olur. Ondan sonra ərə də verirsən, nə bilim ev də qurur. Bu olur. Amma zəhmətdən asılıdır. Mən də bu zəhməti evimizdə zəhmət görmüşəm. Qadın cəsarətli olmalıdır. Qadın çətinlikdən qorxmamalıdır. Nə olar, həyatda çətin, çörək tapmaya da bilərsən, acından ölən yoxdur indi. Bu mənada qadın mənliyini qorumalı, zəhmətə qiymət verməli, bir də qeyrətini qorumalı, qeyrətini saxlamalıdır. İlk Avropa oyunları yüksəlir. Ayaqqabılarım o qədər ucuz və keyfiyyətsiz materialdan olurdu ki, ayağımın hər tərəfini yara eləyirdi. Qanı sıza-sıza minusda gedib gəlirdi. Ayaq yalın, baş açıq, fərq etməz. Hər şey istəkdən və məqsəddən asılıdır. Deyirdim Allah eləyə bu zibilliyin yerini verələr mənə, orada özüm üçün ev qurarım. Mən həmin o qamışlığın içində 2 mərtəbə ev tikdim özümə. İndi Fatma nənənin nağıllarına mənşəli alovlandırmaq da yazıldı. 95 yaşlı Böyük Vətən müharibəsi iştirakçısının yaşadıkları. Sevincimin həddi, hüdudu yox idi. Mən prezidentimin məhşəlindən öz məhşəlimi yandırmalıyam. Xanımlar, hər qadın bu verişin qəhrəmanı ola bilər. Lakin həyatına,
yaşadıklarına azdan çoxdan bəlli olduğum insanları çəkib göstərmək mənə çox rahatdır. Bugün həyatının bəzi anlarını bizə anlataraq tam səmimiyyətlə paylaşan qəhrəmanın çox insanların və hətta çox jurnalistlərin dostu olan Milli Məclisin mətbuat xidmətində 20 ildən çoxdur dayanan Qərənfil Mansurovadır. O, bugün yaşadıklarından yarıdan yarısını bizə anlatacaq. Amma mən bilirəm ki, onun aldığı zərbələr çox. Məni bu məsələdə ən çox təəccübləndirən məqam bu qadının yaşadıklarına baxmayaraq hələ də şən, mehriban qala bilməsi və sönməmə bacarığıdır ki, demək ki, bu qəhrəmanlıq da qadına məxsusdur. Beləliklə, bir qərənfil həyatı ekranlarınızda. ...1970-ci ildə Qazax rayonunda çox kasıb bir ailədə başladım mənim yolum. Həddindən artıq çox kasıb, çox sadə və çox əziyyətli bir uşaqlıq yaşamışam. Mənim 3 ali təhsilim var. Axırıncı ali təhsilim Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçiliyi Akademiyasında təhsil almışam. Orada həmişə tələbə yoldaşlarım mənə təəccüb eləyirlər. Çünki harada bir toplantı varsa, yəni o tələbə yoldaşlarımızdan hansının bir ad günü, övladının toyu, xeyir işi və yaxud yığışıb harasa getmək istəyirlərsə, mən orada çalışan qədər 99% mən orada təmsil olunurdum. Yəni qaça-qaça gedirdim orada. Çox vaxt görürdüm ki, qız xanım yoldaşlarım təəccüblənirdilər ki, nəcəb sən o boyda o qədər ailə qayğılarının içindən sən gələ bilirsən. Deyirdim mənə təəccüblənməyin. Mən əvvəlki təhsil aldığım illərdə o qədər çətin məqamlar yaşamışam ki, bu mənim üçün elə bir ki, baxmayaraq ki, mənim yaşımın indi elə bir dönəmidir ki, mən artıq müəllim yaşındayım, amma mən burada tələbəlik yaşayıram. Yəni, o tələbəlik dönəmlərimdə, o uşaqlıq orta məktəb illərində itirdiklərimi mən həmin məqamda orada tapdım və o zaman əmin oldum ki, doğrudan da insanın məqsədi, arzusu varsa, içində yaşanmamış qalan arzuları belə həyatının bir dönəmində Allah ona bəxş eləyir. Yəni, bütün həyatım boyu həmişə onu düşünmüşəm ki, yaxşılığa köklənməlidir insan. Yaxşı arzularla, müsbət impulslarla, müsbət enerji ilə yaşamalıdır. Mütləq onun elədiyi hər bir yaxşı hərəkətin göydə mükafatı var, elədiyi hər pis hərəkətin göydə cəzası var. Uşaqlığım həddindən artıq çətin olub, çox kəsib idik və atam deyirdi ki, oxumayacaqsan, çox özünü, bəzən Fatimə Xaminanın kitabı əlimdən alıb elə tullayırdı ki, mən gedib onu elə küçlərdən tapıb gətirib, onun tozunu, palçığını elə təmizləyirdim ki, deyirdi oxuma da, oxumayacaqsan, mən qoymayacağım sənə getməyə, bizim elə imkanımız yoxdur, Bakının o zaman da təbii ki, oxumaq arzusu insanın içində qanatlananda, rayon yerlərində, kənd yerlərində o Bakı məfhumu ilə formalaşırdı ki, yəqin ki, bu oxumaq arzusunda Bakıya tərəf gedəcək də. Məsələn, atam deyirdi ki, şığı keçirt. Şığı keçirt pul yazır, tulla o kitabı oxuma. Mən elə olub ki, anam çörək bişirmişdi. Getdim, anamın bişirdiyi o sacı çevirdim, közləri eşdim və yerdən oturdum ki, közün ışığı kitabın üzərinə düşdüm. Elə oxudum mən onu. Mənim bu indiki, bəlkə də başqaları üçün çox deyil, mənim indi əldə etdiyim mövqe, status özüm üçün o qədər yüksəkdədir ki, o qədər xəyallarımın ötəsindədir belə hətta. Ən normal qaydada, ən minimum səviyyədə düşünürdüm ki, mən müəllim olacağım. O şəkildə ki, mən Bakıya oxumaq dalınca, oxumaq arzusunda gəlmişdim. Mənim bir çit paltarım var idi, ətək kofta idi, özüm tikmişdim onu. Öz əllərimlə özüm tikmişdim. Təbii ki, kirayə qaldığım yerdə paltar tikən maşın falan da yox idi. Öz əlimlə, əl tikişi ilə tikmişdim onu. İlk Avropa oyunları yüksəlir. Mən indi universitet institut şəkillərimə baxıram. Mənim bütün şəkillərimdə, mənim əynimdə o paltar var. Çit materialdan idi. Qış olan zamanda, havalar soyuyan artıq o noyabrın axırları, oktyabrın axırları, noyabrın əvvəllərindən. Mən o kostyumun üstündən bir köhnə plaşım vardı, onu geyinirdim. Plaşım da oydu, paltom da oydu, pencəyim də oydu, hər şey o qara köhnə plaşdaydı. Bir də yaz açılıb, havalar istilənən məqamda o plaşı çıxarırdım əynimdən. O çit kostyum, yəni 5 il mən
institut yollarını, yəni o çit kostyumla gedib gəlmişim. 90-cı il 20 yanvar hadisələri olan günü hadisə baş vermişdi, amma hələ şəhidlərimiz dəfn olunmamışdı. Mənim bir imtihanım var idi. Bakıdan da çox uzaq bir qəsəbədə yaşayırdı. Dayımgil, mən də onlarda qalırdım. Mənim dayım məni şəhərə imtihana buraxmaq istəmədi. Dayım dedi ki, deyirlər ki, Bakıda vəziyyət həddindən artıq gərgindir. Mən səni qız uşağı, mən səni necə buraxam? Mən dayımın 3 oğlu vardı. Mən dedi, heç oğlanları şəhərə buraxmıram. Hara gedirsən sən? Mən o qədər böyük bir çətinliklərlə metro Xalqlar Dostluq stansiyasına gəldim. O qədər böyük çətinliklə metronun içinə girdim. Bir təhər ki gəldim, Elmlər Akademiyası metrosundan çıxdım instituta getmək üçün. Metrodan çıxan kimi gördüm, metronun önünə 2 dənə kubik mişar daşı qoyublar. Orada da yəqin ki, deyəsən orada da bir insan şəhid olmuşdu. O ölən insanın bir tay ayaqqabısını qoyublar o daşın üstünə. Bu birisi tərəfə də 2 dənə 2 diş qabaq ön dişini qoyublar. Yəqin ki, tanklar vurub onu o vəziyyətdə. Bir şokda orada yaşadım. Mən getdim, institutda çıxdım, məndən nasıl olmuyor, hamı mənə deyir ki, sən niyə üz gözün qandı, deyirəm, nə qan? Mən öz-özünə məndən nasıl olmayaraq, qorxudan mənim dodağım partlayıb, ağda, ağ təhər şarfım vardı. Bütün o şarfımın yaxası, geyimlərimin yaxası bütün qan olmuşdu. Dodağım, alt dodağım qorxudan partlamışdı öz-özünə. Axı, mən heç vaxt elə bir hadisəyə, 17 yaşında, 18 yaşında gənc qız elə bir hadisəyə şahid olmaq o qədər də şey deyil. İnstitutda inandırım siz iki adam yox idi. Mən girdim dekanatlığa, girdim kafedriyə, deyil, ay bala, sən oradan bura nəyə gəlmirsən, nə imtihan, nə şey, qızlardır, qadınlardır, çox saylı deyirlər ki, gördüm ki, ailəmizin imkanı yoxdur, mən oxumağa atdım. Gördüm ki, oxuya bilməyəcəm, məktəbə atdım. Gördüm ki, şeyim uşağı məktəbə buraxmadım. Hər hansı bir formada bunu bəyan edirlər. Mənə görə bu o qədər yalan bir eyforiyadır ki, yəni belə bir şey ola bilməz. İnsan içində bir məqsəd varsa və sən o məqsədə doğru, o türklər demişkən, çamur bilmədən, günəş bilmədən, yağmur bilmədən, soyuq bilmədən, isti bilmədən addımlayırsansa, Allaha qurban, Allah onun, yenə deyirəm, necə ki mənə verdi, elə də onun ötəsində insana verir. İnsanın bacara bilməyəcəyi, ötəsindən gələ bilməyəcəyi çətinlik yoxdur, ağrı yoxdur. O ağrılar insanı o qədər mətinləşdirir ki, o çətinliklər insanı o qədər mətinləşdirir ki. Mənim bir çəkməm var idi Fatimə xanım, dəri deyildi, dərə vəziyyəticisi idi. Şaxta vuranda o material o qədər möhkəmləşirdi ki. Mən bütün ayaqlarımda onun izləri bugünə qədər davam edir. Kəsik-kəsik, bıçaq kimi kəsirdi dərini. Hətta corabın üstündən belə dərini kəsik-kəsik eləyirdi. Mənim ayaqqabılarım o qədər ucuz və keyfiyyətsiz materialdan olurdu ki, mənim ayağımın hər tərəfinə yara eləyirdi. Qanı sıza-sıza instituta gedib gəlirdim. Azərbaycan nəşriyyatında işə də düzəlmişdim. Mən bir gün ərzində iki institutda gedirdim, bir dənə də iş yerinə gedirdim. Və oradan iş yerindən çıxırdım, Xotor qəsəbəsi deyilən bir yerdə kirayədə yaşayırdım. Bakıda Rəşid Beptov teatrının yanında Nizami küçəsi var, orada kirayədə yaşayırdım. Cürbəcür ünvanlar dəyişmişəm kirayə yaşadığım illərdə. İndi bu son dönəmlərdə mən maşın idarə edirəm. Deyirlər ki, Qərənf xan, Bakını yaxşı tanıyırsa sizsə olunur. Deyirəm, mən Bakının elə bir tərəfi yoxdur ki, mən orada kirayədə qalmamışam. Əlbəttə yaxşı tanıyacam. Orada nəşriyyatdan işdən çıxırdım, elə olurdu, artıq avtobuslar bitib, ora metro işləmir, piyada getməli olurdum. Eyni anda da içimdəki o yaxşılıq duyğularını heç vaxt itirmədim. Axırıncı 5 qəpimi Elmlər Akademiyası metrosunun qarşısında oturan dilənçiyə verib, metrodan tramvay parkı deyirdilər o vaxtı, gənclik metrosunun yanında. Gördüm dilənçi körpə bir uşaqdır, ayaqları buzun içində, bu vəziyyəti lap gərgindir. 5 qəpik verdim ona, o zamanlar metro 5 qəpiyə idi, dedim, hər halda mənim sumkamda 5 qəpik olacaq. Bütün o sumkamı tökdüm o metronun yandakı məhəccərin üstünə, eşdim, kitablarımın arasına baxdım, pul qabı kisəmə baxdım, gördüm heç qalmayıb, qəpik də qalmayıb. Durdum metronun yanından, düz gəncliyə tramvay parkına, kirayə qaldığım yerə piyada. Və dəfələrlə olub bu şəkildə bir şey, heç nə məni yolumdan döndərə bilmədi. Arzularına qovuşmuş bütün insanların yekun qərarı budur ki, insan çətinliklərə qalib gəlmək iqtidarındadır, istəsə onların hamısını dəf eləyə bilər. Allah da onu
mükafatlandırır. Hətta deyilərək, xəyallarım gerçəkləşdi. Xəyallar heç vaxt boşu-boşuna gerçəkləşmir. Allah yolunda insanları o qədər sınağa çəkir ki, heç vaxt asi olmadım ona, heç vaxt dönük çıxmadım, heç vaxt niyə belə eləyirsən demədim. Nə oldusa, Allahdan nə gəldisə, yəqin ki, bu mənim talib payımdır, bunu yaşamalıyam, bunu göstərməliyəm, görməliyəm deyə qəbul elədim. Deyir, çox sevdiyim bir hədis var, Məhəmməd Peyğəmbərin bir hədisi var. Deyir, sən dua eləyərsən, Allah onu sənə tez verər. Bu, sənin imanını artırır. Sən dua eləyərsən, Allah onu sənə bir niyyət eləyərsən, bir şey arzulayarsan, Allah onu sənə gec verər. Bu, sənin səbrini artırar. Sən dua eləyərsən, arzu dilə, niyyət diləyərsən, bir şey istəyərsən, Allah onu sənə heç verməz. Allah sənin üçün daha yaxşısını düşünür demək ki. O zaman sən şükür etməlisən. Heç vaxt inana bilməzdim ki, Fatimə xanım, mən Bakı şəhərində ev sahibi olacaq, mənim evim olacaq. O qədər işdən çıxanda işığı yanan pəncərələrə baxa-baxa gedirdim ki, deyirdim ki, ay Allah görəsən, nə vaxtsa belə bir pəncərə olacaqmı, o pəncərədə bir işıq yanacaqmı ki, mən də deyim ki, bu ev mənimdir, işığı yanacaq. Əlbəttə olacaqmış. Olacaqmış. Yəni, gedirdim avtobusda ya maşınla keçəndə görürdüm ki, bir dənə zibillik, üzr istəyirəm ifadəmə görə, bir zibillik var. O qədər böyük bir, boş bir məkanda ki, zibilləri atıblar, çevriyə dağılıb, zibil qablar aşıb-daşıb o tərəfə, bu tərəfə. Deyirdim Allah eləyə, bu zibilliyin yerini verələr mənə, mən oranı təmizləyəm. Biraz da inşaat mühəndislərinin üstün məzun olduğum üçün biraz tikib qurmaq, yaratmaq qabiliyyətinə də sahibəm. Deyirdim ki, mən burada belə bir otaq tikərəm, onun böyründə bir mətbəx tikərəm özüm üçün. Orada mənim əgər bir çarpayım, bir dənə də kitab yeşiyim yerləşsə mənim üçün kifayətdir. Mən orada özüm üçün ev quraram. Və doğrudan da elə bir şərait oldu, mən doğrudan da bir zibilliyin içində özümə ev qurdum. Elə bir qəsəbədə, bir zibilliyin, bir qamışlığın, bir gölməçənin kənarında mən özümə ev qurdum və o orada dırnağımla, hər axşam dırnaqlarımızla, biz qardaş bacım, o da işdən gəlirdi, mən də işdən gəlirdim. O gedirdi oradan böyük-böyük kamaz şeyləri, təkərləri, nə bilim, elə böyük maşınların orada tullantıları vardı. Onları tapıb gətirirdi, atırdıq o qamışlığın içinə, o qamışlıqda onu yandırırdıq ki, o çevrəsindəki suyu da qurutsun, qamışlığı da yandırsın. Oradan elə-elə özümüzə balaca bir ev dikdik, sonra bir evi artırdıq. Mən həmin o qamışlığın içində 2 mərtəbə ev dikdim özümə. Kim o şəkildə bir şərait qurdum. O qədər çətinliklə qaz yox idi, suyu 100 metrdən çəkdirdik, gətirdik ora. Bizdən sonra bütün o qəsəbədəki insanların evinə orada su paylandı. Çünki artıq biz o ana xətti alıb çəkib gətirmişdik evimizə. Vedrələrlə gedib gətirirdilər uzaq bir qəsəbədə, uzaq bir məsafədə. Əlbəttə, o çətinlikləri görməsəydim, indi tutaq ki, bu şəraitdə min şükür yenə deyirəm Allaha, mən bir insan olmayıbdır ki, elə bir insan olmayıb ki, mən fikirləşim ki, bu məqamda mən indi bu elə bir andayam ki, tutaq ki, mənim maddi olaraq bir şeyə ehtiyacım var, mənəvi olaraq bir şeyə ehtiyacım var, fiziki olaraq bir köməyə ehtiyacım var. Biz duraq onun qapısına gedək. Azərbaycan nəşriyyatında iki fəaliyyətimi tamamlamışdım, Milli Məclis Aparatına işə girmişdim. Çox kiçik, balaca bir vəzifəm var idi, balaca bir işə. Bizim Fatimə xanım, mənim qohumlarım, mənim yerlilərim, mənə o qədər insanlar gəlirdi ki, mənim yanma. Bir dəqiqə mən işimdə, otağımda oturub işimlə məşğul ola bilmirdim. Orada posta oturan mühafizəçi yoldaşlar zəng vururdular ki, filan adında bir qohumunuz gəlib. Məsələn, sizin bir bibiniz gəlib, çiçək adında. Mən deyirdim, axı, mənim atam gil 5 qardaşdılar, mənim bibim yoxdur. Necə gələ bilər o? Kim ola bilər? Gedirdim, deyirdi ki, bəs mən filan kəsəm, mən sizə qohumam, mən filan yerdə yaşayıram. Eşitmişdilər ki, mən artıq Milli Məclis Aparatında işə girmişəm, mənə filan kömək lazımdır, belə-elə. Mən məhəttəl qalmışdım ki, əgər bizim belə qohumlarımız var idisə, mən niyə tanımırdım onları bəs indiyə qədər? Mən o ayağı yalın, o çılpaq oxuduğum dönəmlərdə, ac oxuduğum dönəmlərdə o qohumlarımın heç birini tanımırdım. İndi yenə mən əlimdən gələn qədər onlara kömək eləyə, eləməyə çalışırdım. Amma o qədər
kontrastlı, o təzadlı məqamlarla rastlaşdım ki, mən artıq işləyəndən sonra, özümün sərbəst qazancım olandan sonra, həyat şəraitimiz rahatlaşandan sonra. Kaşkiləri yaşamamaq üçün mütləq istədiyin şeyə birinci addımı atmalısan, ondan sonrasını Allaha qurban, Allah özü insana yardımcı olur. Deyir, göz namərd bir şeydir, əl mərddir. Göz uzaqdan baxır, qorxur, deyir, mən bu işi yerinə yetirə bilməyəcəm. Amma əl mərddir, əl başlayır o işi görməyə, bir də görür qutardı. Yəni, bir işi görmək istəyəcəklərsə, bir arzuları varsa, ona birinci gözlə, yox əllə başlasınlar. Artıq eləməyə başlasınlar, qorxsalar da eləsinlər. İlk Avropa oyunları yüksəlir. İndi Fatma nənənin nağıllarına mənşəli alovlandırmaq da yazıldı. 95 yaşlı Böyük Vətən Müharibəsi iştirakçısının yaşadıkları. Sevincimin həddi, hüdudu yox idi. Mən prezidentimin mənşəlindən öz mənşəlimi yandırmalıyam. Əminəm, hər kəs üçün nənə nağıllarının xüsusi yeri vardı. Əgər bu nənə Böyük Vətən Müharibəsi iştirakçısı olubsa, yaralıları sağaldıbsa, əskərlərə kömək edibsə, demək ki, bu nənənin nağılları bir bütöv nəslə çatar. Və dinləyicilərin də həyatında, yaşadıqlarında, hərəkətlərində iz qoymuş olar. Xüsusilə də əgər bu nənə bugünün hadisələrində, bayramlarında iştirakçı olaraq fəaldırsa, demək ki, bu nənənin nağılları heç bitməz. Beləliklə, 1-ci Avropa oyunları mənşəlini prezidentin əli ilə alovlandıran 95 yaşlı Fatma nənənin həyəcanı ekranlarınızda. Deyirəm ki, insan gərək elə həyat yaşasın ki, elə danışmağa, anlatmağa hekayələri bol olsun. Sevincli anları çox olsun. Bəli. O sevincli anlarda, xoşbəxt anlarda insan üzünə yansısın, sevinsin. Nə gözəldir. Gözəl. Nə xoşbəxt bu günə, yox? Mən çox xoşbəxtəm. Mən çox xoşbəxtəm ki, Azərbaycanda Avropa oyunlarının məşəlini Bakıda mənim prezidentim. Dahi bir insan, ağıllı bir balanın əlindən mən məşəli aldım. Xoşbaxtlıqdır. Mən özümü dünyalar qədər xoşbaxt hiss edirəm. Nə hiss edirdiniz? Bir danışımın vaxtları, o anları, sizi gətirdilər. Bilirsiniz, mənə bir həftə əvvəlcədən məktub vermişdilər ki, dəvət eləmişdilər ki, mən məşəldə iştirak eləməliyim. Amma mən prezidentimin əlindən məşəli almağı bilmirdim. Mən o günəcən bilmirdim. O günlər məni gətirəndən sonra məni Dəniz Kərarı bulvara gətirdilər. Orada gördüm ki, ətrafımda fırlanırlar. Uşaqlar mənə dedi ki, ana, narahat olma yenə. Bəs prezident indi məşəllə gələcək. Siz məşəli prezidentin məşəlindən yandıracaqsınız. Nə hiss elədiniz o vaxtı? Hiss elədim, əllər deyim sizə ki, şadlığımdan bilmirdim nə cavab verim bu uşağa mən. Nə deyim ona? Deyirdim ki, dedi, narahat olmayın, amma özünüzü möhkəm saxlayın. Dedim, möhkəməm mən. Çünki mən ağır müharibələrdən keçmişim. Leningradın blokadasından keçmiş. Həyatda 4 dənə övlad, 2 oğlan, 1-i qız böyütmüş. Onlara böyük tərbiyə vermiş, onlara böyük ali savat vermiş. Onları öyləndirib, öyüşük eləmiş bir qadın tək dana. Mən atalarını tez itirmişəm. Yoldaşım cavan rəhmətə gedib, mən 4 uşaqla qalmışam. 95 yaşlı qadın üçün? Ya, bunları keçmiş, mərtəbələri keçmiş, əziyyətləri keçmiş, çətinlikləri keçmiş bir adam üçün. Əlbəttə ki, çətin döyürdü, amma sevinc idi. Sevincimin həddi, hüdudu yox idi. Ona görə ki, mən prezidentimin məşəlindən öz məşəlimi yandırmalıyam. Mənim əlimdən də Bakıya məşəl gedəcək. O görüş anda nə hiss eləyirdiniz? Bilirsiniz, hiss eləyirdim, mən özümdən asıl olmayaraq gözlərimdən yaş töküldü sevincimdən. İnanın, oradan cəmaat qaçıb məni qucaqlayırdı. Mənim əlimdə məşəl, məni qucaqlayırdılar. Ki, ay ana, sağ ol, ginan, ay ona. Mənə böyük hürmətlə yanaşdı bu cəmaat da. Mən bunu
böyük bir fəxr duydum özümdə. Dünyanın ən xoşbaxt bir anası, nənəsi, bir qadını kimi. Mən gör necə xoşbaxt bir insanam ki, mənə bu qismət oldu. Danışın mənə biraz o vaxtki illərdən, müharibədə olduğunuz illərdən. Müharibədə mən demək... 3 yaşında getdiniz. Mən 41-in yanvarında mən həyat qurdum. 5 aydan sonra müharibə başladı. Ailə həyatı qurdum. Ailə həyatı qurdum, bəli, ailə həyatı qurdum. 5 dənə qız idi. Getdik eşalonlara mindirdilər bizi. Əskərlərlə, Azərbaycan oğulları ilə, çiyin-çiyinlə. Hansılar ki, hərbi qulluğa çağırıldı müharibəyə getməkdən. Onlarla çiyin-çiyinlə biz getdik. Həyat yoldaşınız? Həyat yoldaşım burada zavod müdürü idi, direktor idi. O burada bron verdilər. Onlar maşın qayırma zavodunun direktoru idi. Onlar 5 gündən sonra müharibə başlanan 5 gündən sonra başladılar top tüfəng snaryad buraxmağa. Aha. Onlar bron verdilər. O burada qaldı. Məni isə müharibəyə apardılar. Mən də yola gedə-gedə döyüşə-döyüşə getdim, çıxdım Leninqradın cəbhəsinə, blokadasına. 3 ay yarım mən orada Leninqrad cəbhəsində yaralılara şəfalıq verdim, qulluq elədim. Mən çox dəhşətli günlər, aclıq görmüşəm. İnanın, aclıq görmüşəm, yarpaq bərkən yeyirdik biz. Yarpaq da yeyirdik. Jımıq verirdilər, jımıq yeyirdik, balaca jımıq. 12 mədəmizdə şirə qurumasın. Belə. Çox əziyyətlər çəkmişik. Sonra da xoşbaxt olduq ki, qalib gəldik. Yaxşı, o düzdür, Leninqradda mühasirəyə düşmüşsünüz. Mühasirə olmuşdu, bəli, mühasirə oldu. Orada çox qırğınlar oldu, çox orada dəhşətli döyüşlər oldu. Orada da dəhşətli döyüşlər. Ümumiyyətcə, döyüşlər dəhşətli idi. Bütün cəbhələrdə. Əsasən Leninqradda, çünki Leninqradda aclıq var idi. Dörd tərəfi əhatə eləmişdi nemetlər, qoymurdular. Samolyotdan da yemək atmağa qoymurdular. Aclıq bilirsiniz nə deməkdir. İnsanlar yolu gedə-gedə yıxılırdılar, ölürdülər. Aclıq insan qidalanmayanda, bir ağaca su verməyəndə nə tər olur. Biz də cəbhədə elə idik. Mən o qədər arıqlanmışdım, gəlib 39-40 kiloya çatmışdım. Heç, amma yaralılara köməyimizi əsirgəmirdik. Elə olurdu ki, dərman tapılmırdı verməyə. Suyun içinə balaca bir... Onlar miyata deyirdilər, tökürdük ona nana cövhər, tökürdük ki, dadını değiştirsin, onu xəstələrə dərman yerinə verirdik ki, onlarda psixi devranlı olsun. Ruh yüksəlsin ki, inansınlar ki, sağalacaq. Ağır, oradan da sonra getdim Stalingrad cəbhəsinə. Amma mən bir eski Leningradda əziyyət çox çəkmişdim. Mən də 1945-ci ilin fevralında məni demobilizavat elədilər xəstəliyimə görə. 45-də gəldim, fevral ayında ailəmə gəldim. Sonra burada bizi o vaxtında mərkəzi komitə çağırdı, Bakı komitəsi, partiya komitəsi çağırdı. O qadınlar, qızlara vəzifə verdilər. Sonra mən universitetə girdim, Moskva Plixanov adına institutuna girdim, oranı qurtardım. Burada da universiteti qurtardım, vəzifələrdə oldum çox. Çox hürmət elədi. Çox elə hürmət döyürdü, inanın. Hürməti bizə 69-cu ildən sonra verdilər. Biz müharibə veteranları qiymətə mindik. O vaxtacan, inanın, bəzən mən gizlədirdim ki, müharibədə olmuşsunuz. Bilirsən, nə üçün? Mən də cavan göyçək qız idim də. Bizə bir cürə baxırdı, o da saldatların içində nə tərifdən baş çıxartmışlar. Da mənim üzümə deyirdi, nə tərif olub bir dənə batalyonun içində sən sağ-salamat qutarmışsan. Qutarmışam, Allah saxlayıb qutarmışam, özümü qorumuşam, qutarmışam. Bəs nə tər olub? Biz bəyəndən tək qayıtmışam, nə qədər qızlarımızı həlak olan da oldu, qayıdan da oldu. İlk Avropa oyunları yüksəlir. Bən nə fikirləşirsiniz? İndi 95 yaşındasınız. Bir keçənlərə, bir ötənlərə baxanda və bugünə nəzər yetirəndə. Bax, bir insan o qədər çətinlik çəkmək, nəyə bağladınız bu sağlığı, yaşayışı? Demək qismət var, Allah var, talih var. Demək ki, yaşayan insan nə olursa olsun, ömür yazılıbsa yaşayacaq. Allahım, özümün iradəm, möhkəm iradə ilə insanda gərək möhkəm iradə olsun.
Eğer insanın özünde, özüne karşı iradesi mühkem değilse, o adam yaşamayacak. Olabilir yaşasın ama na istediğine nail olabilmez. Ben bütün istediklerime nail olmuşum. Çünkü hemşe özüme inanmışım, irademe inanmışım, aklıma inanmışım. Vətənimi sevmişəm, torpağımı sevmişəm. Bunlar əsasdır insanda. Çətinliklərə qalib gəlməyə inanırdım. Mən buna qalib gəlməliyəm. Mən bax, 4 uşaqla institutu qurtarmalıyam. Mən 4 uşaqla baxmayaraq təkəm, bir dənə də özüm də tək, atamın, anamın da bir dənəsi olmuşam. Yoldaşım öləndən sonra mən iradəmi yığmışam ki, mən evlatlarımı ali savat verməliyəm. Onları xalqıma qarşı layıqlı bir İnsan yaratmalıyam, ondan sonra onları mən ailə qurdurmalıyam, onları yaxşı insan kimi, xalqımı, torpağımı sevən bir oğullar kimi böyütməliyəm, elə də elədim. Həyat yoldaşınızı çox tez itirdiniz. Çoxdan itirdim, 50 yaşında yox idi o rəhmətə gedəndə, mən 40 yaşında yox idi. İtirdim, xəstələndi, itirdim. Sizin 40 yaşınız olanda yox idi artıq? Yox idi, yox. Xeyr, yox. Demək ki, hər şey qadının əlindədir. Bəli. Hər şey qadın. Hər şey qadın. Qadın əgər güclü qadınsa, mən deyim sizə 100 dənə kişiyə də gəl o qadın. Əgər onda belə qadınlıq namusu möhkəmdirsə, qadınlıq iradəsi möhkəmdirsə, o inanın ki, kişilərlə bərabər addım ata bilər. Mən o Azərbaycan oğullarıyla çin-çinə müharibədə olmuşam. Ruslar bir dənə batalyon mənə Malutka deyirdilər, cavan idim axı, 19-cu, Malutka, maya Malutka, Malutka eti davayci, Malutka eti davayci. Belə məni Malutka çağırırdılar. Cavan qız idim də, Lərman Nazik qız idi, uzun saçım vardı, belə hörürdüm, aypara leçeyi başımda, bu özümdən də böyük sumka belimdə də dəva dərmanla. 47 il mən upravlayışı olmuşam. Ağır iş idi, o vaxt belə deyirdim. O vaxt qarkon vardı, Qoz kontrol vardı, OBX vardı, prokuratura vardı, mənlən milisiya vardı. Belə çox kontrollıq var idi də orada. Nəzarət çox idi. Nəzarət çox idi. Amma baxmayaraq, 47 il mən işlədim. Balalarımı böyütdüm, hamısını öyüşük elədim, hamısını ailə qurdurdum. O ancaq özüm tək bir də başımın üstündə Allahım. Bir də 69-cu ildə Heydər Əliyev gələndən sonra, bizə arxa ol diyor, inanın, bütün qadınları vəzifəyə qoydu. Bütün qadınları, əksəriyyət vəzifəyə qoydu. Yaxşı, indi oturmuşsunuz mərdəkanda, istirahət zonasında. Bəli. Bir skamiyada, ağaclıqların arasında, gözümüz yol çəkəndə, gözümüz dalanda, bax, nələr yadınıza düşür? Bilirsiniz, yadıma nə düşür? Mənim yadıma düşür ki, mən bu şücaəti, bu qüvvəni nə tər olub ki, özüm özümdə qazanmışam. Bilirsiniz, insanın gərək idraki olsun. Bu idrak olanda insanda, insan hər şeyə nail ola bilir. Cavanlığım düşür yadıma, hevslənirəm, deyirəm, gərək mənlə bərabər yoldaşım çiğin-çiğinə, balalarımızı böyüdəydi, onların bəhrin görəydi. İndi mənim 4 balam, 3 oğlum olub, 1 qızım olub. Onlardan 11 nəvə götürmüşəm. 11 dənə nəvədən 18 nəticə götürmüşəm. Böyük bir nəsil yaratmışam mən. Mənim üçün bu böyük bəxtəvərlikdir, böyük şən şöhrətdir. Mən ki, vətənimə həm özüm qulluq eləmişəm ömrüm boyu. Həm də ki, mən balalarımı, məsəl üçün, alim bala yaratmışam, neft qazıcıda. Əvvəla, özünüzün qüdrət üzü, özünüzün bənliyi üzü, heç vaxt itirməyin. Bu bir. İkinci, həyat yoldaşlarınızdan, ömür yoldaşlarınızdan miyağat olun. Ona görə ki, həyat yoldaşınız başınızın tacıdır. Sizin arxozdur. Sizin o, sizin namusunuz qriyyətinizdir. Belə müraciət eləmişəm. Axırda ki, bunları da hələ başa düşməyəndən sonra, Ola, o sizin balalarınızın atasıdır. Özünüzə güvənin, yoldaşınıza güvənin. Balalarınıza 200 birlikdə həyat yoldaşınızla, ər-arvad 200 bir-birinizə qardaş olub, balalarınızı boya başa çatdırın, yaxşı tərbiyə verin onlara. Qadını irəli aparan onun arzularıdır, Bəli. Onun xəyallarıdır, məqsədləridir. 95 yaşında arzular qalır.
Arzular var. Arzular var. Mən arzularım, mən nəvələrimə hamısı ali savadlı uşaqlardır, 11-i də. Mən arzulayıram ki, nəticələrimin də belə nəvələrim qədər balalarım kimi yaxşı vətəninin oğulları, qızları olmağını arzulayıram. Mən hər əzablı yolun sonunda işığın olacağına inanlardanım. Əgər işiniz çox çətin yollardan keçirsə, bilin ki, sonunda sevinəcəksiniz. Buna inanın. Hər şey sizin özünüzdən, məqsədinizdən və idarəçiliyinizdən asılıdır. Mən əminəm ki, bugünkü qəhrəmanlarım mənim bu söylədiklərimə dəstəkdirlər. Odur ki, xanımlar, həyatda yaşadığınız nə olursa olsun, əsas olan özünüzü unutmayın. Özünüzü sevin, özünüzü sevin və dəyər verin. Görüşərik, zamana ümid. Sevgilim sen.